يا دافع الخطوب يا جابر المعطوف يا من هو مندوبي فعفوك مطلوبي يا دافع الخطوب يا جابر المعطوف يا من هو مندوبي فعفوك مطلوبي يا ستار العيوب يا غفار الذنوب. بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومؤين sallallahu ala seyyidina ve nebiyyina Muhammed ve alihi tahirin. Salamun aleykum ve rahmetullah. Her vaxtınız xeyirli olsun, aziz tələbələr. Bildiyiniz kimi bizim bəhsimiz keçən dərslərdə olduğu kimi məhdəviyyət mövzusu haqqındadır. Elhamdülillah bir çox mühüm və əhəmiyyət kəsb edən məsələlər barəsində bəhs edildi. Bugün istəyirəm qeybət dövründə İmam Məhdi aleyhissalam ki, qeybət-i kubradadır. Bu dövrdə müsəlmanların, xüsusilə də o həzrətin qeybətinə, qeybə çəkilməyinə inanan şəxslərin ən önəmli vəzifələrindən biri olan intizar mövzusu haqqında bəhs edək. Biz hədislərə müraciət edəndə görürük ki, həm əziz Peyğəmbərimizdən, həm digər məsum imamlarımızdan intizar əməlinin böyük fəziləti haqqında gözəl kəlamlar buyurmuşlar. Bu dərsdə istəyirəm intizarın mənasını və intizarın həqiqəti nədən ibarətdir, bu barədə bəhs edək. İntizar lüğətdə, yəni hər hansı bir şəxsin intizarın çəkmək, onun yolunu gözləmək mənasındadır. Bu lüğəti mənadır. Amma terminoloji baxımdan intizar, yəni İmam Məhdi əleyhissalam ki, qeybətə çəkilmişdir və aşkarda deyildir. O həzrətin intizarını çəkmək, o həzrətin zuhurunu gözləmək və o həzrətin vasitəsilə ədalətli bir hakimiyyətin həyata keçməsinin intizarında olmaq deməkdir. Bəs intizar lüğətdə ümumi şəkildə hər bir şəxsi, hər bir şəxsi ki, bir nəfəri gözləyir, onun intizarını çəkirsə, bu lüğətdə intizardır. Amma terminoloji baxımdan intizar xüsusi mənada işlədilir və Peyğəmbərin və imamların kəlamında gəlmiş intizar bu qədər fəzilətlidir. Məqsəd ikinci mənası, yəni terminoloji mənasıdır. İntizar, yəni Həzrəti Məhdi əleyhissalamın zuhurunun intizarında olmaq, onun zuhurunu gözləmək və onun vasitəsilə ədalətli bir hakimiyyətin həyata keçməsinin intizarında olmaqdır. Bu barədə intizar haqqında çoxlu hədislər vardır ki, bir hədis Əziz Peyğəmbərimizdəndir, buyurur ki, intizarul fərəci ibadətun, yəni İmam Məhdi əleyhissalamın fərəcinin, zuhurunun intizarında olmaq özü bir ibadətdir. Bu hədislərə diqqət yetirin və bu hədisləri mən qeyd etdikdən sonra intizarın həqiqəti nədir, onun barəsində də geniş məlumat verəcəm inşallah. Baxın, Peyğəmbərimiz bu ki, intizarı fərəc ibadətin, Həzrəti Məhdi əleyhissalamın, Əcəllallahu Teala fərəcəhu şərif, onun intizarında olmaq, onun yolunu gözləmək özü bir ibadətdir. Bu bir hədis. İkinci bir hədisdə buyurur ki, əfzəlül ibadəti intizarul fərəc. Əvvəlki hədisdə buyurdu ki, İmam Məhdi əleyhissalamın zuhurunun intizarını çəkmək ibadətdir. Amma ikinci hədisində buyurur ki, nəinki ibadətdir, bəlkə ibadətlərin ən üstünündən, ən fəzilətlisindən biridir. Əfzəlül ibadə, yəni ibadətlərin ən üstünü intizarul fərəcdir. Bu ikinci bir hədis. Üçüncü bir hədisdə buyurur ki, əfzəlü əmali ümməti intizarul fərəc minəllahi əzzə və cəllə. Üçüncü hədisdə bu Peyğəmbərimiz buyurur ki, mənim ümmətimin əməllərinin ən üstünü Allah tərəfindən İmam Məhdi əleyhissalamın fərəcinin intizarında olmaqdır. O hədis, iki əvvəlki hədisindən bu hədisində fərqi bundadır ki, o hədislərdə buyurur ki,
İntizar fərəc ibadətdir və yaxud da ibadətin üstünüdür. Bu hədisdə bu ki, mənim ümmətimin əməllərinin, nəinki ibadət, ümumi şəkildə, ibadət, qeyri ibadət, ən üstünə əməl intizarı fərəcdir. Bu üçüncü bir hədis, dördüncü hədisdə buyurur ki, əfzəlu cihadı ümməti intizarul fərəc. Mənim ümmətimin ən fəzilətli cihadı intizar fərəcdir. Bu dörd dənə hədis nümunədir. Baxın, bir hədisdə buyurdu ibadətdir. İkinci bir hədisdə buyurdu ki, ibadətlərin üstünüdür. Üçüncü hədisdə buyurdu ki, əməllərin ən üstünüdür. Dördüncü hədisdə cihad ki, ən önəmli əməllərdən, vacibatlardan biridir İslam dinində. Buyurur ki, əfzəli cihadı ümməti, mənim ümmətimin cihadının ən əfəzilətlisi intizarı fərəcdir. Baxın, intizarın lüğəti mənasına işarə olundu, terminoloji mənasına da işarə olundu. Bir neçə dənə də hədis siz əzizlərin nəzərinə çatdırdıq. Lakin diqqət eləmək lazımdır. İntizarı fərəz, biz ki deyirik, İmam Məhdi əleyhissalamın gözləməyi, intizarında olmaq ibadətdir, əməllərin üstünüdür, hədislərə əsasən deyirik. Bu intizarın mənası nədir? Yəni, həqiqətən intizar budur ki, elə biz əlimizi qoyaq, əlimizin üstünə oturaq, İmam Məhdi əleyhissalamın zuhurunu gözləyək, İmam Məhdi əleyhissalamına vaxt gəldi, dünyada olan problemləri həll eləsin, müşkilatı həll eləsin, fəsada son qoysun, zülmə son qoysun. İntizarın görəsən həqiqi mənası bundan ibarətdirmi? Təbii ki, bu deyil. İntizarı fərəz, yəni İmam Məhdi əleyhissalamın intizarında olmaq mənası bu deyil. Biz oturaq evin bir cürəsində elə ancaq İmam Məhdi əleyhissalamın zuhur üçün dua edək və gözləyək ki, İmam gəlir. Yox, bu deyil. İntizarın mənası budur ki, hal-hazırki vəziyyətdə biz öz vəzifəmizi düzgün surətdə təyin edək, müəyyənləşdirək ki, bizim vəzifəmiz nədir? Yəni, bir fərd olaraq, bir ictimaiyyətdə yaşayan bir müsəlman olaraq öz vəzifələrimizi örgənək, əmr-i bir məruf edək, nəhiyyəz münkər edək, bacardığımız qədərlə zülümlə mübarizə aparaq, bacardığımız qədər əxlaqsızlıqla, fəsadla mübarizə aparaq, bunları necə deyərlər, aradan aparmağın vasitəsilə İmam Məhdi əleyhissalamın zuhuruna bir zəminə yaradaq. Bəs diqqət yetirmək lazım, bəli, intizar ibadətdir, ibadətlərin üstünündəndir, Peyğəmbərin ümmətinin ən üstün əməllərindəndir, cihadın ən fəzilətlisidir. Bu, hansı surətdə bu qədər fəzilətə sahib olar, ibadətlərin üstünü ola bilər? O zaman ki, insan bekar dayanmaya, əlinin üstünə qoyub deməyə ki, İmam Zaman əleyhissalam gələcək. Yox, bu intizarın həqiqətdə bir hissəsidir ki, bir İmam Zaman əleyhissalamın gəlməsini biz gözləyirik. Bunun kənarında öz vəzifələrimizi fərd olaraq və ictimai, yəni ictimaiyyətdə yaşayan bir müsəlman olaraq bu vəzifələrimizi bilib, bacardığımız qədər ona əməl edək və İmam Məhdi əleyhissalamın zuhuru üçün bir zəminə yaradaq. Elə bu baxımdan bizim alimlərimiz bu ki, həqiqi intizarın əsas üç rükünü vardır. Bu üç rükün əsasındadır ki, həqiqi intizar həyata keçir. Onlardan birincisi budur ki, biz hal-hazırki vəziyyətdən razı olmayaq. Ki, hal-hazırdakı qeybət dövründə yaşayırıq, imamımız bizim aramızda deyil, bizim necə deyərlər zahir olmayıb. Bu bir vəziyyətdir ki, hal mövcud olan şərait belədir, bu mövcud olan şəraitdən biz razı olmayaq. Deyək ki, bundan da yaxşı ola bilər. Bu ki, razı olmadıq, ikinci vəzifəmiz budur ki, yaxşı bir gələcəyə ümid edək. Ki, hal-hazır ki, şəraitlə razı deyilik, bu şərait mətlub deyil, biz üçün uyğun deyil, ideal deyil. Buna ki, razı olmadıq, ikinci mərhələdə elə bir gələcəyin arzusunda olasan ki, elə bir gələcəyə ümid edəsən ki, hal-hazır ki, şəraitdən yaxşıdır və kamildir. Bu ikinci rükünü, üçüncü rükündə budur ki, həmin ümid etdiyin gələcək üçün, yaxşı bir, necə deyərlər, gələcəyin olması üçün əlindən gələni edəsən. Əlindən gələni etməsən, bu intizar, bəs intizar birinci növbədə mövcud olan şəraitdən razı olmamaq, yaxşı bir gələcəyə ümid bəsləmək, onun arzusunda olmaq və o gələcəkdə həyata keçən, şərait üçün, yaxşı bir şərait üçün əlindən gələni edəsən. Yəni, hal-hazır ki, vəziyyətdən qurtulub, yaxşı bir vəziyyət yaratmaq üçün çalışıb əlindən gələni
edəsən. Buna deyirlər həqiqi intizar. Lakin bəziləri çox təəssüflər olsun ki, intizar, yəni biz oturaq, öz evimizin bir guşəsində heç nə etməyək, gözləyək ki, bəli, İmam Məhdi əleyhissalam gələcək, necə deyərlər, bu fəsada, bu zülmə son qoyacaq, bizi ideal bir həyata gətirib çıxardacaq. Bu, intizarın bir hissəsidir. İntizarın əsası budur ki, biz özümüz də İmam Məhdi əleyhissalamın zuhuru üçün bir zəminə yaradaq. Öz vəzifələrimiz bizə, vəzifələrimizi bilək, öz vəzifələrimizə əməl edək. İnsanlara əmr bir məruf edək, insanlara nəhiyyəzi münkər edək. Bunlar hamısı vəzifələrdir. Bizlər bunların vasitəsilə zəminə yarada bilərik ki, İmam Məhdi əleyhissalam zuhur etsin. İnşallah zuhurun şəraiti barəsində biz danışanda işarə edəcəyik ki, Allahın izni ilə 4 dənə ən azından İmam Məhdi əleyhissalamın zuhurunun şərtləri vardır ki, onlardan biri də budur ki, insanların həqiqi mənada İmam Məhdi əleyhissalamın zuhuru üçün hazırlığı olsun. İnsanları hazır etmək üçün, zuhura hazır etmək üçün insanlar, bilənlər, savadlılar gərək öz əllərindən gələni etsinlər. Onları hazır etsinlər, İmam Zaman əleyhissalama onların mərifətin yuxarı qaldırsınlar, onların inanclarında möhkəm olmağı üçün əlindən gələni etsinlər. Və əgər bu olmasa, insanların hazırlığı olmasa, İmam Məhdi əleyhissalamın zuhuru təxirə düşəcəkdir. Bəs intizarın ki, bu qədər savabı var, üstünlükləri var, hədislər də vardır, inşallah bəzilərinə mən işarə edəcəm. Bunlar hamısı o surətdə olar ki, intizarı həqiqi biz başa düşək, həqiqi müntəzir olar. Həqiqi müntəzir olmaq üçün gərək mövcud olan şəraitdən biz razı olmayaq, barışmayaq. Gələcəkdə yaxşı bir şəraitin arzusunda olaq və üçüncü əlimizdən gələni edək gələcəyin yaxşı olmaq üçün. Ona görə bizim alimlərimiz buyurur ki, əgər insan, hər bir şəxs ki, istəyir, həqiqi mənada müntəzir olsun, İmam Zaman əleyhissalamın intizarında olsun, bir neçə məsələyə görə diqqət eləsin. Biri budur ki, ən azından hər bir müsəlman, hər bir mömin bu qədər bilməlidir ki, agahlığı olmalıdır ki, hal-hazırda bizim imamımız bizim aramızda deyil, qayibdir. Bu birinci məsələ. İkinci məsələ budur ki, bilməlidir ki, hər bir insan fərd olaraq və həmçinin ümumiyyətlə müsəlman ictimaiyyətinin və ümumiyyətlə bundan da ümumi şəkildə götürür, bütün insan cəmiyyətinin imama, məsum olan imama ehtiyacı vardır. Bəs hal-hazırda bu qədər biz bilməliyik, dərk etməliyik ki, imamımız hazır deyil. Və bizlərin, biz insan cəmiyyətinin məsum bir imama ehtiyacı vardır. Üçüncü məsələ də budur ki, hər bir müsəlman yəqini surətdə etiqadı və inancı olmalıdır ki, bir gün bu məsum imam zuhur edəcəkdir. Bunlar hamısı məsələlərdir. Yəni, həqiqi intizar, əmələ gəlmək üçün gərək bunlar riayət olsun. Məsum imamımız bizim aramızda hal-hazırda deyil. Bir halda ki, bizim ona ehtiyacımız var, onun varlığına, onun bizim aramızda olmasına ehtiyacımız var. Üçüncü, onun zuhur etməsi, necə deyərlər, yəqinidir. Gərək buna etiqadımız olsun. Dördüncü də budur ki, biz öz İmam Zaman əleyhissalamın zuhurun istəyək, qəlbən istəyək. Həqiqətən də əgər biz bilsək ki, İmam Zaman əleyhissalam zuhur etdikdən sonra hal-hazırcı mövcud olan şərait nə qədər dəyişəcək müsbət mənada, hər birimiz arzu edərik, istəyərik ki, vücudumuzla, canımızla, ürəyimizlə, qəlbimizlə istəyib dua edərik ki, İmam Zaman əleyhissalam zuhur etsin. Bəs dördüncü məsələ də budur ki, həqiqi mənada İmam Zaman əleyhissalamın zuhurunu biz istəyək. Beşinci məsələ də budur ki, intizar eləyən şəxs, müntəzir olan şəxs heç vaxt zuhuru uzaq görməməlidir. Əhid duasında da var da, buyur ki, İnnahum yərəvnahu bə'idə və nərahu qəriba. Biz həmişə İmam Zaman əleyhissalamın zuhurun yaxşı bilməliyik. Həqiqi intizar əmələ gəlmək üçün gərək bu 5 məsələyə riayət olunsun. Hal-hazırda məsum imamımız aramızda deyil, bir halda ki, bizim ona ehtiyacımız var və yəqini surətdə bilməliyik ki, İmam Zaman əleyhissalam zuhur edəcəkdir. Və bu zuhur üçün biz hazır olub, bu zuhuru istəməliyik qəlbən və beşinci də bu ki, bu zuhuru biz uzaq yox, yaxın bilməliyik. Bu intizar barəsində olan
qısa məlumatı idi ki, intizarın həqiqi mənası bundan ibarətdir. Mən burada bir neçə hədis qeyd eləmişdim ki, həqiqi müntəzirlərin nə dərəcədə üstünlükləri vardır, fəzilətləri vardır. Təəssüflər olsun ki, vaxtımız tamam oldu. İnşallah gələn dərsimizdə həqiqi müntəzirlər barəsində, İmam Zaman Aleyhisselamın intizarında olan şəxslər barəsində məsumlardan gəlmiş bir neçə hədisləri siz əzizlərin nəzərinə çatdırarıq. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuh. بحمدك يا إلهي بدأت قولي وجئتك خاضعا ربي فكن لي فإن لم تعف عن ذنبي